Naxçıvanda o qədər zülüm vardı ki, adam ağzını açan kimi götürürlər, basırlar, dəlixanaya basırlar, nə bilim, türmüyə basırlar, başına itin oyunu gətirirlər. Avropa xanın zülmündən qaçanlara heç kömək də etmir, pul vermir. Əksinə, deyir ki, get zəhmət çək, öz ölkəndə o xanı demokratik yolla dəyiş. Bu sözleri Kanal 13-ün efirində yayımlanan Naxçıvan Sadı verilişində Ovqat.com saytının rəhbəri Heydər Oğuz bildirib. O, qeyd edib ki, Suriyada və digər müharibə şəraitində olan ölkələrdən qaçan vətəndaşlara Avropada yaxşı baxılır. BMT tərəfindən onlara pul da ayrılır. Ancaq bizdə Vasif Talıbovun əlindən qaçan insanlara heç bir kömək olunmur. Daha ətraflı video sürətdə. Nə qədər dünyada fırıldaq var, Vasifin yanındadır. Nə qədər dünyada Yezid var, Vasif Talıbovun yanındadır. Bu adama nə ad vermək olar onda? Yəni, Sirab deyir ki, mənim suyumun Mirhəşim Seyidov kəsib. Nə bilim, Badəş rayonundan adam yazır ki, yenidən Sirab, şey, nədir Sirab deyirəm, şey, Yezid zühur edibdir Rasim Hüseynov adında. Qardaşım, yəni belə olmaz axı. İstər istəməz bu insanlar da qaçıb gediblər Türkiyəyə. Baxın, insanlara qaçıb gedib Türkiyəyə, qaçıb getməsinin səbəblərindən də biri budur. Biri Naxçıvanda o qədər zülüm vardı ki, adam ağzını açan kimi götürürlər, basırlar, dəlixanaya basırlar, nə bilim, türmüyə basırlar, başına itin oyunu gətirirlər. Bu Naxçıvan, yəni Naxçıvan elə bir yaşanma sala gətirilir ki, insanlar qaçırlar, gedirlər Türkiyəyə. Və Türkiyəyə gedəndən sonra nə baş verir? Türkiyəyə gedəndən sonra onlar deməli oraya gediblər, onlar hətta biz indi televiziyadan seyr edirik, Suriyalılar oraya gəliblər, nə bilim, Afganistandan oraya gəliblər, onların hamısının böyük problemləri var, adamlar qaçıb getmək istəyirlər Avropaya. 3 milyona yaxın mühacir var orada. 3 milyondan artıq mühacir var və onlar məsələ Avropaya keçmək istəyirlər, Yunanistan onların qayıqlarını vırır, partladır, onlar suda qərq olurlar, məhv olurlar, nə bilim, nə olurlar. Siz bilirsinizmi ki, Naxçıvanlıların vəziyyəti onlardan daha ağırdır, sadəcə Naxçıvanlılar heç ara gedə bilmir, heç kəsə də üzünü tutub deyə bilmir. Siz təsəvvür eləyin, həmən o qaçqınlar BMT tərəfindən maliyyələşdirilirlər. BMT-nin yəni müxtəlif beynəlxalq təşkilatlar tərəfindən maliyyələşdirirlər. Niyə? Çünki onlar müharibə qaçqınlardılar, müharibədən qaçıblar. Yəni Suriyadan qaçanlar, o Afqanistandan qaçanlar. Naxçıvanlar qaçanlar isə hətta o hüquqlara malik deyirlər. Çünki onlar sosial problemlərdən qaçıb gediblər. Çünki onlar xanın zülmündən qaçıb gedirlər. Avropa, dünya BMT xanın zülmündən qaçıb gedənlərə pul vermir. Əksinə deyir ki, gedin zəhmət çəkin, o xanı oradan özünüz demokratik yolla uzaqlaşdırın. O insanlar 5 qəpik pul ala bilmirlər oradan. O insanlar acınacaqlı bir vəziyyətdə sürünürlər. O insanlar quldular, kölədilər. O insanlar oradakı PKK-çının, Kürdün, nə bilim, onun bunun yanına yenə mən deyirəm. Mən Kürd deyəndə o... Yəni, pis mənə də demirəm. Yəni, məsələn, PKK-çının yanında kölə olurlar. O insanlar narko biznesmenlərin, narko baronların quluna çevirirlər. Qadın ticarətçilərinin quluna çevirirlər. O insanlarda ailələr darmadağın dağılır. O insanlar hətta sənət tapa bilmirlər ki, Azərbaycana qayıdalar.